Kazakla, hoş gəlmisiniz. Buyurun, ifanızı. Thank you.
gözəl bir ifa idi. Çox sağ ol. Mənə elə gəlir ki, bizim izləyicilərimiz də bəyəndi, çox bəyəndi. Çünki bu bizim köhnə musiqilərimizdəndir. Yəni kinolarda, filmlərdə biz bu musiqini hər zaman dinləmişik sevə-sevə. Siz də ona gözəl ifa elədiniz. Çox təşəkkür edirəm sizə ki, belə bizim köhnə musiqilərimizə üstünlük verirsiniz, yer verirsiniz. Bu da o deməkdir ki, bizim gənclərimiz çalışır və Azərbaycanın musiqisini önə çəkir. Əsas budur. Mən də ilk növbədə sizə öz təşəkkürümü bildirirəm. Gözəl ansamblı salamlayıram. Hər birisinin ayrı-ayrıqda. Dünya TV-nin rəhbərliyini salamlayıram. Bizlərə belə şərait yaratdığınıza görə sizlərə öz dərin təşəkkürümü bildirirəm. Və onu da demək istəyirdim. Keçən həftə mənim ad günüm oldu. Oradan onu da mənə salam necə deyilə. Doğum günümü təbrik edən hər bir kəsin çox sağ ol deyirəm. Hər bir kəsə ayrı-ayrıqda öz minnətdarım bildirirəm. Çox sağ olun deyirəm. Çox sağ ol. Mən də sizi gec də olsa təbrik etmək istəyirəm.